Etrafında xalq artisti, istedadlı dirijor, tanınmış pedagog, professor Süleyman Ələsgərovun doğum günüdür. Onun yaradıcılığı Azərbaycan profesional musiqi tarixinin parlaq bir səhifəsidir. O, ilk təhsilini musiqi texnikumunun tarix sinifində alıb, bəstəkarlıq fakültəsinin məzmunu olub. İstedadı musiqi biliciləri tərəfindən yüksək qiymətləndirilib. 11 operettanın Ulduz, Özümüz Bilərik, Milyonçunun Dilənçi oğlu Sevindi Qız Axtarır. Həmişə xanım Hərənin öz Ulduzu musiqili komediyaların müəllifidir. Gənclik və Vətən simfoniyaları, Bayatı Şiraz simfonik muğamı, 3 tar konserti. 200-ə qədər mahnısı, romansları və digər əsərləri Azərbaycan musiqisinin incilərindəndir. Bugün bəstəkarın yurdu, Qarabağın döyünən ürəyi, musiqi və incisənət beşiyi, mədəniyyət paytaxtı Şuşa şəhəri azaddır. Bütün Şuşalı ziyalılar kimi Süleyman Ələsgərovun da ruhu şaddır. Bəstəkarın Şuşadakı evi dağıdılsa da Şuşanı, onun mədəniyyətini, dağıdılmış evləri bərpa ediləcək. İnanırıq ki, tezliklə Süleyman Ələsgərovun evi də xatirə muzeyinə çevriləcək, ziyarətçilərini qarşılayacaq. Thank you.